Hə, nəhayət zirvə. Çatdıq Qazan Köşkünün zirvəsinə. Başında oturmuş. Yenə də misləyəndə ağ köpüyü Hə, yayı bu da həmin quyu. Mənim andıra qalmış köynəyimi geyir o. Oo, bu sınıb şey Sanki adı. acıca qımışdı, amma qəlbi sınmışdı. Dedi məni torpağa tapşırıb gəldin, sağ ol. Yalqız qoymayacağam səni binava oğul. İstədim gülümsünüb çıxan bu iştibahdan, ancaq o xəyal idi. Qəlbim o tutdu. Yumruq boyda qəlbimdə, dünya boyda kədərim. Deyin sən Sınıb da. hardasan? Ey vay, anam madərim. Allah səni rəhmət eləsin. Allah Məkanın cənnət olsun, ruhun şad olsun. Amin. Bax bu Qazan köşkündə, bu dostların arasında səni yad eləmək, səni ruha salavat çevirmək, ruhu bir balaca şad eləmək istədik. Amin. Ki burada bir dənə də külək Sağ yoxdur. olun, Elçin Bax. bəy. Orada yoxdur. Sizə təşəkkürümüzü bildiririk bu gözəl Yox. günü. Terraslar küləyi Müşahidə ötür. eləməmişdim heç. Ha, yo, mən çox müşahidə eləmişdim. Biz hələ Qalacıqda olanda sən yox idin orada. Abidəmiz olan Qazan Orada dedik. köşkündə.